Salam dəyərli izləyicilər, hər birinizi xoş gördük. Gününüz xeyirli uğurlu olsun mənim əzizlərim. Bugün biz evdə dönər çörəyi hazırlayırıq. İndi isə dönər çörəyinin hazırlanması qaydasına başlayaq. Qaba 1 stəkan dolu ılıq süd, 1 stəkan ılıq su əlavə edirəm. 1 çay qaşığı dolu quru maya əlavə edirəm. 1 çay qaşığı duz da əlavə edib qarışdırırıq. Bir ədəd yumurta götürmüşəm. Əvvəlcə bir qədər çırpıb südün içərisinə əlavə edirəm. Yumurtamıza yaxşı-yaxşı qarışdırdım. İndi bura apardığı qədər un əlavə edib yumşaq xəmir yoğuracağım. 3 stəkan un götürmüşəm. Az-az əlavə edib qarışdırıram. Bunu əlbəttə ki, ələmişəm. Xəmiri bir qədər toparladım. 2 stəkan da un əlavə etdim. Xəmirimiz fikir verirsinizsə yumşaqdır. İndi hər hansı bir duru yağ ola bilər. Mən günəbaxan yağından istifadə edirəm. 2-3 yemək qaşığı qədər əlavə edib xəmiri yoğururam. Xəmirimiz artıq hazırdır. Üzərini dəsmalla örtüb 1 saat gözləyirəm ki, xəmir özünə gəlsin. Başqa heç nə örtməyəcəm üstünə, çünki hava istidir. 1 saat keçdi. Xəmirimiz özünə gəlib. Çox yaxşı şişib xəmirimiz. İnşallah çörəklərimiz də gözəl alınır. Dəzgahın üzərinə bir qədər un səpirəm. Xəmirimizi indi toparlayaq, kündələr tutaq. Kündələrimizi hazırladıq. İndi bir qədər oxlu vasitəsilə böyüdürüm. Böyütdüm. İndi bu şəkildə bükürəm. Eyni qayda ilə bütün kündələrimi açıb uzun sol formada bükürəm. Kündələri yağlı kağız sərilmiş soba listinə yerləşdirdim. Üzərini streçlə örtüb 30-40 dəqiqə gözləyəcəm ki, daha yaxşı şişsin. 30 dəqiqə keçdi. İndi üzərinə bir qədər yumurta sarısı çəkirəm. Üzərinə bir qədər küncüt səpirəm. Üzərinə küncüt də səpdim. İndi 220 dərəcədə qızdırılmış sobada bişirək. Dönər çörəklərimiz bişdi. Artıq hazırdır sizlərim. Dəyərli izləyicilər, bugünkü videomda mən dönər çörəyi hazırladım. Əgər mənim hazırladığım dönər çörəyi sizin xoşunuza gəldisə, kanalıma abunə olun. Rəylərinizi yazın, videolarımı bəyənməyi unutmayın. Videolarımı yaxınlarınızla paylaşıb, kanalıma dəstək olun. Sizin dəstəyiniz mənim üçün çox önəmlidir. Hər birinizə əvvəlcədən təşəkkür edirəm. İnşallah gələn videolarda görüşərik. Sağ olun.